Mən dostumdan kömək istədim. 500 manat hər ay toparlanana qədər sənə yardım edəcək. Razısan, Sevda? Çox sağ olsun. Yox, ya sabah məndən bir şey, başqa bir şey istəyəcəyin olmayacaq. Ki, mən pis gündəyəm, uşaq. Çünki mənim zəif yerim uşaqdır. Bir də zəng eləyib mənə demək ki, uşağı aparıb sığınacağa qoyuram, uşağı atıram, uşağı verirəm, uşağı belə. Bax, bu cür şeylər olmayacaq ki, Sevda. Xeyr, xeyr. Hə, bax, burada, bax, tamaşaçının içində dedi, eşitdiniz?